Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bugün sizə çox düşmə qiymətə satılan bir mənzil təqdim edirəm. Mənzil 16 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. 50 kvadratdır, həqiqətən də düşmə qiymətdir. Deməli, bu binada 4 mərtəbə qalıbdır tikişin başa çatması üçün. Qarşıda biz gördüyümüz Abşeron rayon mərkəzi xəstəxanasıdır. Buradakı Bakı-Sumqayıt yoludur. 16 mərtəbəli binanın 7-ci mərtəbəsi. 50 kvadrat. Çox əla qiymətə satılır kreditlə. Mənzil birbaşa sahibindən satılır. Yəni ortada əmlakçı yoxdur. Ola bilər biraz qaranlıq düşsün, üzürlü sayın. Işıq yoxdur da burada. Amma burada hamam tualet hissəsi, hamam tualet hissəsi və belə bir də mətbəx. Mətbəx, görsünüz ölçülər əla ölçülərdir. 50 kvadratlı zal üçün bax yaxşı ölçülərdir. Burada mətbəx üçün yaxşı ölçüdür və hamam tualet üçün yaxşı ölçüdür. Giriş hissəsidir. Demək belə, gördünüz. Buradan balkona çıxışı göstərirəm sizə. Normal ölçüdə lap əla da balkonu var. Hətta mən sizə deyim ki, bunun balkonunu geyləmək olar. Burada mətbəx yığmaq olar. Rahat. Atlas şirkətin adı, tikinti şirkətləri Atlas. İki kompleksi tam yaşayışlıdır. Qazı var, kupça var, lift işləyir. Bu mənzilin də mən şərtlərindeyim isə, təsəvvür edin, bunu almaq üçün, sahib olmaq üçün ilkin ödəniş cəmi 6000 manat pul ödəməlisiniz. 6000. 625 manat da bunun aylığıdır, 60 ay. Mən sizə deyim ki, Xırdalanda bu şərtlə mənzil yoxdur. Özellikle bunlar çox etibarlı şirkətdir. Yəni ki, insanlar burada hətta quyudan, katlavandan mənzil aldılar. Və indi mənzillərə sahibdirlər, mənzillər hazır, yaşayış, lift, hər şey öz yerindədir. Bu da liftli binadır. Bugün bazar günüdür, iş yoxdur bugün. Bazar günü, yəni bütün respublika üzrə bazar günlər iş olmur. Tikinti şirkətlərində, bunlar da öz təhlükəsizlikləri xatirinə bazar günü işləmirlər ki, yəni hadisə zad baş verməsin. Amma burada çox şiddətli, sürətli iş gedir. 12 mənzil var blokda. İndi Bakıda artıq bütün binalar belə tikilir. O keçmişdə idi, 3-4 mənzil olurdu bir blokda. Amma artıq beləsinədir. Demək, qeyd etdiyim kimi 50 kvadrat, ilkin ödəniş 6000 manat, cəmi tək şəxsiyyət vəsiqəsi ilə 60 ayda aldı, ayda 625 manatdan. Mülk sahibinin, mənzil sahibinin nömrəsini videonun ekranında görürsünüz. Həmən nömrə ilə əlaqə saxlayın, mənzil sahibi ilə danışın və gəlin, alın. İnşallah kim alar, Allah xeyir versin. Həqiqətən əladır. Şəxsən mənim özümü, indi ehtiyacım olsaydı, mən onu zapristi alardım. Siz də evinizi, mülkünüzü, torpağınızı satmaq istəsəz, bizə müraciət edin, deyin, biz sizə bu məsələdə yardımcı olaq. Demək, ekranda telefon nömrəsini görürsünüz. 055-603-9200. Mülk sahibinin nömrəsidir. Özü ilə danışın, gəlin, mənzilə baxın. Tövsiyəmiz odur ki, tələsəsiz və gəlin.